Hər vaxtınız xeyir olsun. Gündəm Qarabağ verilişini dinləyirsiniz. Eləcə də bizi izləyə bilərsiniz sosial şəbəkələr vasitəsilə. CBC FM Azərbaycan yazmaqla. Təbii ki, bizim radioda Qarabağda dinlənilir. Qarabağın səsidir. Və əgər radiodan, tezliklərdən, televiziyadan danışdıqcan, bizim də qonağımız Teleradio İstisalat Birliyinin nümayəndəsi Orxan Kərimovdur. Hansı işləri görüblər, ondan danışacaqlar. Hər vaxtınız xeyir, xoş gəlmişsiniz. Hər vaxtınız xeyir, çox sağ olun. Dünən maraqlı bir xəbər eşitdik. Bəli, bəli. O xəbəri bizi çatdırın da zəhmət olmasın. Bəli, məlumatda bildirildiyi kimi 6 stansiya artıq işğaldan azad olunmuş ərazilərdə bərpa olunub və növbəti periodda 15 stansiyanın da bərpası nəzərə tutulur. Yəni 15 stansiyanın tərkibində əslində bu 6 stansiyada daxildir. Beləliklə 9 stansiya demək olar ki, növbəti periodda bərpa olunacaq. Onu da qeyd edim ki, 6 stansiyadan biri tam bərpa olunub, digəri isə müvəqqəti bərpa olunub. Ümumiyyətlə, məlumat üçün bildirim ki, işğaldan azad olunmuş ərazilər işğala qədər ki dövrdə ümumiyyətlə 25 radiotelevizya yayım stansiyası mövcud idi. Ərazilər işğaldan azad olunmuşdan sonra artıq müəyyən bir period, uzun bir dövr keçib və texnologiyalar da dəyişib. Ona görə həmin 25 stansiyanın artıq hamısının bərpa olunması texniki olaraq bir şərt deyil. Belə ki, o zamanki dövrdə stansiyalar bir-birinin efir vasitəsilə siqnalları qəbul edirdi deyə. İndi texnologiya dəyişib, artıq stansiya bir stansiya digər stansiyasına görmə efir qəbulu kimi bir tələb yoxdur. Yox. Çünki peçdən siqnallar qəbul olunur. Ona görə ərazilər azad olunandan sonra buna yeni artıq texnoloji tələblər uyğun bərpa prosesinə baxıldı və relyefdən asılı olaraq hansı stansiyalar ki o zaman mövcud olub onların bərpası eyni zamanda yeni ərazilərdə stansiyaların bərpası planlaşdırıldı, yəni optimal yanaşıldı buna. İlk olaraq bildiyiniz kimi 2020-ci ildə 31 dekabrda Şuşa stansiyası, o zamanki stansiya müvəqqəti bərpa olundu. Həm qüllələrdə müvafiq işlər görüldü, həm yayım avadanlıqları quraşdırıldı və yayım təmin olundu və sonraki bir neçə ay ərzində artıq CBC FM-də həmin Şuşa stansiyası yayımına başlanıldı və hazırda onu da qeyd edim ki, həmin stansiyanın yeni stansiya olaraq qurulması planlaşdırılır. Cənab Prezidentin müvafiq sərəncamı əsasında artıq layihə üçün də müvafiq vəsait ayrılıb və layihələndirmə işi artıq icra olunub, ekspertiza mərhələsindədir. Ekspertizadan keçdikdən sonra layihə üzrə işlərin, tikinti işlərin başlanılması nəzərə tutulur. Təxminən nə vaxt yekunlaşar? Çox yaxın bir, qısa müddətdə planlaşdırılır. 5-6 ay ərzində? Xeyr. Təxminən 1 ay ərzində, bəli, ekspertizadan keçdikdən sonra artıq növbəti mərhələyə artıq bizim televiziyalar orada fəaliyyət göstərə biləcəklər, yəni əyəni olaraq. Təbii. Ümumiyyətlə, o stansiya Bakı Teleqüla kompleksindən sonra ölkədə ən böyük bir stansiya olacaqdır, müasir tipli. Orada eyni zamanda studiyaların olması da planlaşdırılır, bəli. Şuşa televiziyası onda açılacaq, yoxsa? Bəli, Şuşa televiziyası. Buradan da çat xəbəri verək. İnşallah. Orxan mənim, 15 stansiya var. Bəs bu hansı dövrlərə planlaşdırılır ki, tam olaraq yekunlaşdırılsın? Böyük qayıdış birinci dövlət proqramı artıq təsdiq olunub. Həmin proqrama əsasən də 2025-ci ilə qədər 11 stansiyanın, 26-cı ilə qədər artıq 15 stansiyanın bərpası planlaşdırılır. Ümumiyyətlə, yayımlanan TV proqram sayı haqqında istəyirdik danışaq. Yayımlanacaq daha doğrusu. Bəli, ən çox yayım olan stansiya hazırda Şuşa stansiyasıdır. 11 televiziya və 7 radio, o cümlədən CBC FM daxil olmaqla radio proqram yayımlanır. Digərlərindən isə, digər 5 stansiyadan isə 8 televiziya proqramı, 2 radio proqram yayımlanır. Bu saylar dəyişə bilər, sifariş uyğun olaraq arta və ya azalabilir. Orxan mənim, ümumiyyətlə bu 30 il müddətində demək olar ki, onlar hər bir şeyi dağıtmışdı. Təbii ki, bizim o Şuşa stansiyası da başda olmaqla tamam yararsız vəziyyətə salmışlar. Ümumiyyətlə, baxış keçirəndə ora nə gördünüz? Tamamilə doğrudur. İlk baxış, bir neçə stansiya baxış oldu. Onlardan bəziləri ümumiyyətlə
tamamilə dağıdılmışdı. Nə gülləsi var idi, hətta gülləni belə kəsib dəmir kimi istifadə edib satış məqsədilə bəlkə də onları daşımışdılar. Binalar, texniki binalar ümumiyyətlə dağılmış stansiyalar var idi. Yəni stansiyanın yeri məlum idi. Müəyyən bir elementlər var idi. O zamanki əməkdaşlar tanımışdılar üzr istəyirəm. Amma stansiyada faktiki olaraq heç bir şey qalmamışdı. Bəzi stansiyalar isə onlar istifadə etdiklərinə görə çox zəif siqnallar da olsa istifadə etmişdilər. O cümlədən Şuşa stansiyasından onlar FM radio yayımı həyata keçirdiklərinə görə müəyyən dərəcədə stansiya istifadəyə qismən də olsa biraz yararlıq var idi. Təbii o da böyük bir əmək sərf olundu. Onun yenə də texniki binala müəyyən bir işlər görülməli, yayım olan quraşdırılmalı tələb olunurdu. Amma dediyim ki, bəzilər tamamilə dağılmışdı. Çox az sayda stansiya var idi ki, onlardan müəyyən qədər istifadə etmək mümkün idi. Ümumiyyətlə, təzə qurulan stansiyalar ən son standartlara cavab verəcək. Bəli, bəli. O stansiyalar arasında Şuşa stansiyası tamamilə yeni bir stansiya olacaq. Yəni, sıfırdan inşa olunacaq yeni layihə, müasir layihə əsasında. Amma bəzi stansiyalarda artıq öz gücünə uyğun, tələbə uyğun ola bilsin mövcud qüllələr artırılmaqla və ya konstruktiv dəyişiklik olunmaqla, amma qüllə özü saxlanılmaqla, mövcud stansiya saxlanılmaqla onlar da yayımı bərpa olunacaq. Yəni, hamısı sıfırdan qurulması nəzərə tutulmur. Bəzi stansiyalarda texniki imkan müəyyən qədər var. Onlar sadəcə inkişaf etdirilməlidir, müəyyən konstruktiv dəyişikliklər olunmalıdır. Təşəkkür edirik sağ ol, Orxan müəllim. Çox sağ olun, mən gəldiniz, sizə təşəkkür edirəm. Gəldiniz, bizi maarifləndirdiniz. Təbii ki, bizim səsimizin Qarabağdan gəlməsi sizin sayənizdədir. Təbii ki, texniki cəhətdən sizin sayənizdədir. Həqiqətən də bu qədər işin içərisində bizim verilişə gəlib bu haqda bizi məlumatlandırdığınız, məlumatlandırmağınız bizi olduqca xoşbəxt elədi və bir daha minnətdarıq sizə və qeyd etmək istəyirəm ki, Gündəm Qarabağ verilişi bununla da yekunlaşır. Siz isə CBC FM-i dinləməkdə, eləcə də bizi sosial şəbəkələrdə izləməkdə davam edin. Sağ olun, salamat qalın.